Salam əziz dostlar, mənim kanalıma abunə olanlar. Bugün dəyişiklik eləmişəm, yəni ki, səhər yemək, bugün yox, yəni ki, bundan qabaqçı günlərdən, yəni ki, dəyişiklik eləmişəm menuda. Səhər yeməyinə, yəni ki, zülaldan çox karbohidrat qəbulunu artırmışam. Onunla irəyə gəlir ki, indi meşk sezondayam, məşq eləmirəm, istirahat edirəm, ona görə də ehtiyac yoxdur zülaldan çox istifadə eləməyə. Amma ki, zülal yenə də var, yəni ki, menuda. Zülalı, yəni ki, təmiz ləğv eləmirəm, çünki zülal vacibdir. İlk öncə yumurta, 2 ədəd, yəni ki, kifayətdir. Məşq eləməyən periodda 2 yumurta kifayətdir. Həmçəki kimi Геркулес, овсяный хлопья. Дуз, сюд, овсянка, все. Мило йогурт. Колбаса. Адзе. 100 грамм кабл. Ирлицеч. Халалды. Ве цюрек. Имуму гетренде. Зюлал. 30 qram karbohidrat, 200 qram, yəni ki, afsiyan xoropiyada, yoğurtda isə 3,5, yəni, ümumi götürəndə gəlir çıxır, obş kalorinist, yəni ki, menyonun, yəni ki, səhər indi menyosunun, obş kalorinisti 700 kalori. 700 kaloriya gəlib çıxır. Abunə olun kanala, yeni videolar izləyin. Çox sağ olun ya.